Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Ağustos'un 18'inden itibaren ictimai yaşa obyektlerinde müşterilere açık hava şəraitinde xidmət göstərilməsine icazı verilir. Azxaber.com haber verir ki, Nazirlik Əmriyyəti yanında operativ qərarca Bakı, Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəlləbad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Səlyan, Xaçmaz, Goranboy, Göygöl rayonlarının ərazisində elan edilmiş sərtləşdirilmiş karantin rejimində dəyişiklik haqda qərar qəbul edib. Nazirlər Kabinetinin müvafiq qərarı ilə 2020-ci il 18 avqust tarixindən etibarən ictimai yaşayış obyektlərində müştərilərə açıq hava şəraitində xidmət göstərilməsinə icazə verilir.